Tamam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Gürcüstanda həbs olunaraq Azərbaycana gətirilən jurnalist Əfqan Muxtarlı cəza çəkmə müəssisəsinə köçürüldü. Bugün jurnalist Əfqan Muxtarlı cəza çəkmə müəssisəsinə köçürülüb. Bu barədə onun yaxınları Facebookda məlumat yayıblar. Bildiriblər ki, Əfqan Muxtarlı saxlandığı istintaq təcridxanasından 16 sayda cəza çəkmə müəssisəsinə köçürülüb. Baş prokurorluğun yaydığı məlumatda qeyd edilib ki, Əfqan Muxtarlı ötən il mayın 29-unda saat 22:40 radələrində Balakən rayonu ərazisində Azərbaycan dövlət sərhədini qanunsuz keçdikdən sonra dövlət sərhəd xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Saxlanılarkən Əfqan Muxtarlı xidmət əməkdaşlarına müqavimət göstərib. Əfqan Muxtarlı inzibati qaydada tutularaq üzərinə şəxsi araşdırma keçirilib. Onun küllü miqdarda nəqd pul vasitəsilə digər əşyalar aşkarlanaraq götürülüb. Ona cinayət məcəlləsi Məcəlləsinin 318-ci, yəni dövlət sərhədinin qanunsuz olaraq keçmə və 206 qaçaq malçılıq, 315-ci maddəsi hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddələri ilə ittiham irəli sürülüb. Balakən rayon məhkəməsinin hökmü ilə Əfqan Muxtarlı 6 il müddətinə azadlıqdan məhrum edilib. İş adamları növbəti dəfə bandatların hədəfində. Formula 1 ərəfəsində Azərbaycanda təxminən 200 nəfərə qədər iş adamı tutularaq bandatelə aparılıb. Tutulan iş adamlarının hər birindən 5-15 min manat arasında pul alıb buraxıblar. Azadlığa bu məlumatı yolu bandateldən salınan iş adamlarından biri çatdırıb. O deyib ki, həmin günlər ərzində orta rangdan sayılacaq sahibkarların böyük bir kütləsindən bu tələblə pul qoparılıb. Onların sayının ən azı 200 nəfər olduğu deyilir. Birləşmiş Millətlər Təşkilatında Azərbaycanda insan hüquqlarının vəziyyəti müzakirə olunacaq. BMT-də Azərbaycanda insan hüquqlarının vəziyyəti müzakirə olunacaq. Dövri icmal üzrə işçi qrupu Azərbaycanda insan hüquqlarının vəziyyətini 3-cü dəfə nəzərdən keçirəcək. İclas internet üzərindən canlı yayımlanacaq. Həmin qurum 7-18 may tarixlərində baş tutacaq növbəti sessiyası zamanı nəzərdən keçiriləcək 14 dövlətdən biridir. Azərbaycan üzrə 1-ci və 2-ci universal dövrü icmal baxışları müvafiq olaraq 2009-cu ilin fevral və 2013-cü ilin aprel aylarında keçirilib. İndi isə bugünə olan son xəbəri diqqətinizə çatdırırıq. Parlamentdə eks-nazirlərdən danışıldı. Parlamentdə eks-nazirlərdən danışıldı. Millət vəkili Vahid Əhmədov Milli Məclisin komitə iclasında ölkədə aparılan kadr islahatlarına toxunub və bunu müsbət dəyərləndirib. Millət vəkili son vaxtlar mətbuatda kadr dəyişiklikləri ilə bağlı məlumatlar yayıldığını və onların birmənalı qarşılanmadığını bildirib. Köhnə nazir vəzifədən gedən kimi başlayırlar onun üstünə düşməyə. Filan nazir 5 milyard yedi, filan nazir 2 milyard yedi dağıtı tökdü. Həmin şəxslər nazir olan zaman hesablama palatası onun tabeliyində olan qurumu yoxlayıb. Maliyyə Nazirliyinin xüsusi müfəttişlər qrupu tərəfindən yoxlamalar aparılıb. Digər qurumları hələ demirəm. Əgər bu insanların günahı varsa, vaxtında cinayət məsuliyyətinə cəlb etmək lazım idi. Onlar da cavab versinlər, yoxsa 10-15 il nazir işləyəndən sonra vəzifəsini itirənlərin mətbuatda və s. yerlərdə üstünə düşülür ki, bu da anlaşılmır. Bunlara heç kim cavab vermək istəmir. Hesab edirəm ki, hesablama palatasının dövlət büdcəsinə nəzarət mexanizmini gücləndirmək lazımdır, deyə Vahid Əhmədov əlavə edib. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Studiyada mən Elçin Rəhimzadə idi. Sağ olun, salamat qalın.